Azərbaycanla Polşa arasında dövlətlər səviyyəsində münasibətlərlə yanaşı xalqlarımız arasında əlaqələr də yüksək səviyyədə qiymətləndirilir. Polşa sevinin sədri Elizbieta Witek Milli Məclisin sədri Sayibə Qafarova ilə görüşdə bu fikiri səsləndirib. Görüşdə regionda mövcud vəziyyət barədə məlumat verən Sayibə Qafarova işğaldan azad olunan ərazilərdə Azərbaycanın öz vəsaiti hesabına həyata keçirdiyi geniş miqyaslı qurululuq işlərindən danışıb. Diqqətə çatdırıb ki, Azərbaycan Ermənistanla sərhədlərin müəyyən edilməsi və münasibətlərin normal anlaşması üzrə beş prinsipdən ibarət təklif verib. Regionda real sülh və sabitliyin əyl olmağın yeganə yolu Ermənistanın bu təklifi qəbul etməsidir. Sonra Azərbaycanda Polşa irsinin inciləri sərgiçisi ilə tanışlıq olub. Milli Məclisin sədri bildirib ki, milli mənsubiyyətindən asılı olmayaraq Azərbaycanda hər bir xalqın nümayəndəsi üçün multikultural və tolerant mühit yaradılıb. Palyaqlar da müsəlman şərqində və türk dünyasında ilk dünyəvi parlamentli demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin müxtəlif qurumlarında təmsil olunublar. Palyaqların ölkəmizdə memar, hüquqşünas, mühəndis, müəllim, hərbi, sahibkar və dövlət xadimi kimi fərqləndikləri qeyd edilib. 7-19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Bakının özünə məxsus gözəlliyinin yaradılmasında möhtəşəm irs qoymuş palyaq memarların rolu vurğulanıb. Sabir Bilalov, Az TV xəbər.